bir dənə qızı da geyindirəmsən, pöz insan. Brat, mənim bir şeyim anca soyundurmağı ilə anda olub gələr. Əvvəl ucuz uydu o şeylər, sandıqlar, niyə belə bahalaşır? O, mobil idi. Devalvasiya. Belə deyil, gəl, xəritən açın, manı basın, xəritən açın. A, graveyard-a düşək. Push M, push M. Nə? Xəritən açın da. Hədə, basmışıq da, de ki, onlara düşürük. Birinci güvənli yerə düşək. Güvənli yerə də, hə, amıq, çək. Məncə, buradır güvənli yer. Labendita. A, yaxşı, Labendita. Düşdüm, düşdüm. Opana. Labendita del Fera. Getdik. Necə, tardasız deyirəm. Xəritədə görüm sən bizə yox. Ha, indi gördüm. Bayaqdan yanındayıq deyir, indi gördüm. Tək idi. O tək ola bilməz. Olur da vandan. Hə, ola bilməz. Olanda olur. Də, xəritədə bir dənə yer tapa... O çox şeyə... Bu Sao Martin'dir, nədə ora gedəyin? San Martin? Hə, San Martin. Gedə yaxşı, mən gəyə maşını gətirəm, siz gözləyəm gənə. Haradadır maşın, bilirsən maşın yeri? Gəyə tapdım gəyə, hə. Gəl. Dəva, get şeyi də götür, noha da götür. Onsa gecikmişik biraz işimizi görüb. Sən canım, nətər bacardın mənə vurmağı? Hə, gədə. Hə. Ədə, gözlə qoyağınla vurum adam gəlsin, hə, gəl. Mən görmürəm sizi, siz torpağın altındasınız bu dəqiqə. F-i vur maşına min, sən neyinsən? Dəyəm maşını. Davay, sür getdik. Aa, məndə bir sən vəziyyət necə mındardı, siz bu dəqiqə torpağın altındasınız. Bu dəqiqədə? Yo, indi yox. Hə, San Marino-dur, nədə San Martin-dir, nədə ora şey qoymuşam, nöqtə qoymuşam da. Yəni, baxın dəqiqə. Tamam, gördüm, okey, getdik da. Çərrədim, ya mı qıtdıq, sür getdik da. Gedirik da, yaxşı, niyə səbəbəsiz? Hə, vur onu, vur onu! Bördə bir də var, çərdə bir də var. Mən nə ilə vurur? Nə günə vardır marağım, nə marağım vardır aya. Ay maşallah. Parası nə işləyir? Sininə vurdu, davay, getdik, sür getdik, sür getdik. Hə, yox, qırmızıymış canı, indi gördüm. Aha! Eşə, eşə. Ah, ah. Tak, sağa sola yaxşı baxın, ha. Bu bilə səpələni ver burada hər şey. Sağa sola yaxşı... Top! Açıqlıqla getməyim şeydir. Nəyə silahı atır? X, X-i basanda əldə yanır. Tabı basanda şeydir. Menya... Ay, kimsə bal... şey... Jaroniklə öldürdülər tavayla. Sağ prava verən... Sağ prava verənin... Gözlə, dayan. Bax, belə yerlərdə bir əcə saxla, çüt-çüt. Bir dənə baxaq görək, nə var, nə yox. Bizi öldürmək istəyən varmı, yoxmu? Haa. Aradasa maşın... Ona pis yedir, yala. Pekalo. Ölə bilərik. Getməyə, yəni? Get, get, sayı yox, biraz döyüşəm. Ey, bir yox, öləndə də öləcəyik, damı qoyna ölmək üçün girmişik də, ey. Evlənəcək. Nə ahır rolu verənin? Vır! Qabaqda! Sağalt bizi. 200-300. Ya da öldürüb sonra mı sağaldım? İyi, bayıldım. Bomba zaratırlar ha. Qapını bağla bəlkə. Tapanma. Tapanma. Kimsə gəlir. Ben mənəm çöldə. Ayda öldüm. Allahsı. Ha,
Şo, sonuncu. Sonuncunu öldürdüm, can kimdə yoxdur. Ha, öldün təmiz. Ağa, o sonuncu zındır məsəl düzətsəyi də sağa. Ay, nə pis oldu ya. Kimdir orada vuran? Tamam, bu da düşdü. Yat, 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 bir daha var. Mən çıxa bilərəm burdan. Biri, Rijinta, qaç qoyalım. Davay, birini zəhat edin, arxadan keçin, baxın. Sağ qoymaq yoxdur, millət. Sağ qoymaq yoxdur, millət. Necə ki, bizim dostumuza acımasızcasına davrandılar. Ay Allah, görən deyəcək ki, bu indi nə? Təbii ki, sənə görə eləmirəm. Takar yapraqdan falan danışır. Yabana. Xoşum gəldi, davay. Ay, sniperim var amıq. Qaqaş verdi, sağ olsun. Ha, sağ olasın. Sniper hansıdır? Kar 98 sniper deyil, yox, sorry. Ha. Sniperdir o. Yəni, onun kimi şey edir. Gəl, mən... Bana xoş gəlmir olmağına. Sniper... Daha bu fərqisini tapsam, verərim sana. Sniper mənlik deyil, gəl. Sniper tetelikdir. Mən... Sür. Sür. Sür də səndən... Mənəm? Mala bana deyip oturup deyip Adam zad olsa saklamayacağım da siz şeyliğin özünüz. Yaş. Sağına gideriz ha. Bak adam var idi diyesen bizi vurmaya çalışırdı. Ha vururlar bizi. Arkadan. Arxamızda bir nəfər qaçır, siz saxlayaq vuraq onu. Qaçır bu əşi. Yo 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 yo. Hə, qaçanı qovmazlar. Ay yaxşı, yaxşı. Gəldi, gəldi adam burdadır, adam burdadır, millət. Ha. Yet qız. O, bu qoqam oynayan da. Davay. Zas. Zas yaşıl geldi. Göydü, göydü. Ve de mavi da ondan. Ay benim renk çoru bıraktım. Ay inan ki şahlıktan onlar səhv sağlam. Gel. Ula gel. Yani ölmeyin, asılma. Bilirəm, prosta ki səhv olam ona önəmişə. Bu mavi xətə. Ölün, bana mənə ləzzət eləyəcək, ölün. Özə elə pis yerə gör, avtobusla dağa təpəyə çıxsan. Oxay, özünə qədər uzaqlar. Öldü, öldü, öldü. Granat atırlar ya arxamızda deyəsən. Öldün, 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 öldün. Granat səsi eşitdim çünki. Öldün, öldün. Ulaya bak, granat atır aynadan çölə. Qəşşər. Qəşşər. Əlasan, oğlan kim? Qaldır amıq. Öləcə, burda düşdü özə. Qaldır. Önlə, çıx çölə. Arşaya doğru qaz. Quran kimi. O birisi... O birisi də qalxdı. O birisi də qalxdı. Orbisi qalxıb. Yaxşı ki medkitim var deyə 100% doldurur. Məncə medkit saxlayalım başqa şeylə. Çox epik idi ha və şey avtobusun son 2 metrdə fırlanmağı. Gedirik. Sən sniperlənsən, bir dənə bax da zəhmət olmasa. Mən şeyə gedirəm, dropa. Gözdə, ay, drop mrop. Ayda, ayrılmayın da, bax.
səhv eləyirsiz axı məncə. Bəlkə də düz eləyirsiz, nə bilim. Oynayanlar kimi. Oynayanlar kimi də elə deyirəm. İkinci dəfə də oyuna girirəm. Vestə tərəf. Öldü o. Aynə xoşum gəldi onu vurmağına, ləzzət elədi bura. Yaxşı oynayır bəş. Mən alışmamışam buranın hələ geri təpməsinə. Qaqaş yaxşı oynayır. Yəni də. Məzur. Ha, gördüm burada lan, dağlar. Şəhər. Nə? Gözəl. 195. Neçədə? 195, 200. Gördüm. Rəhmət eləsin. Qumbara var. İki əvvəldi. Aaa! Ölmədim, ya, bu canla yaşıram. Abi, bildiyim ki, ricinti adam öldü ki. Bu özdə 7 nəfər ya, amıq. Səkiz. Bir nəfər qalıb, bax kimsə. Bəlkə bagajada düşür. Bizə vurdular, ona haradan vurdu? Ala ağacdadır, otdu, ağac vurdu ki, yox. Ot yoxsa ağac? Haradan vurdu? Bunu arxadan vurdu. Ay, gördüm. Otlar var, 85-də. Neçədə? 85. Qranatı necə atırlar? Güynə. Belə. Ehtiyatda ol, ha. Üstümüzə yox. Otaz var, ha, orada. De, qaçır, qaçır. Gəl, şey. Şey, oğlan. Qapaq.